Salam, mənim şirin şəkər balalarım. Bugün mən sizə gözəl bir nağıl danışacağam. Nağılımızın adı Dəniz Quşları Taytavandır. Dəniz quşu Taytavan dəniz kənarında bir yuva quraraq, orada arvadı ilə birlikdə xoşbəxt yaşayırdı. Balaları olacağı vaxt çatanda arvadı ona dedi. Nədənsə, buraları heç bəyənmirəm, həm də çox nigarana. Nə zamansa dəniz pərisi gəlib, balalarımızı aparmasından qorxuram. Nə olar, gəl ehtibarlı bir yer tapaq, balalarımızı orada böyüdək. Erkək quş onun dediklərinə fikir vermədi. Qorma, mən yanındayım dedi. Həm də bizim üçün ən uyğun yer buradır. Bax, suyumuz, güllərimiz, yaşıllıqlarımızın hamısı buradadır. Bütün bunları qoyub, hara gedəcəyik? Arvadı inad etdi. Düz deyirsən, yerimiz gözəldir, hər şeyimiz də var. Amma dəniz pərsinin bizi necə hədələdiyini, nələr söylədiyini bilirsən, canımız hər şeydən dəyərli deyilmi? Heç uşaqlarımızı düşünmürsən, nə olar, gəl gedək buralarda. Taytava, sən heç həyəcanlanma, dedi. Yumurtalardan balalarımızı çıxarmağa çalış. Onlar, qalan şeylər isə mənlikdir, dedi. Dişi quş çarəsiz qalıb, orada yumurtladı. Sonra da kürt yatdı. Yumurtalardan gözəl-gözəl balalar çıxartdı. Arada xeyli vaxt keçdi, günlərin bir günü sular qalxdı. Sahilini aşan dəniz Taytavanın balalarını apardı. Bu zaman ana quş balalarına yem tapmaq üçün getmiş yuvada olmamışdı. Gəlib yuvasının və balaların yerində olmadığını görəndə gözlərindən yaş sel kimi axdı. Taytavaya acıqlandı. Bunun belə olacağını bilirdim, dedi. Sən məni dinləmədin. O çırpındı, özünü döydü. Taytava isə çox hirsləndi. Mən balalarımızı əlimizdən alan o dəniz pərisindən qisasımı alacağam, dedi. Sonra havaya qalxıb, o biri quşların yanına getdi. Başına gələnləri onlara söylədi. Siz hamınız mənim qardaşlarımsınız, dedi. Dəniz pərisi balalarımı aparıb, mən sizə güvənirəm. Taytava bunları deyib, onlardan kömək istədi. Bütün quşların hamısı bir ağızdan, biz öz başına bir şey edə bilmərik, dedilər. Bizim kraliçamız Anka quşudur. Ən yaxşısını o bilir. Qisasımızı dəniz pərisindən ancaq o ala bilər. Hamısı birlikdə uçub, Anka quşunun olduğu yerə getdilər. Ankanın yanına gəlib, ona hər şeyi danışdılar. Dəniz pərisindən qisaslarının alınmasını istədilər. Anka, Taytavanın başına gələnlərə görə çox üzüldü. Həm də dəniz pərisinə çox əsəbləşdi. Onunla müharibəyə qərar verdi. Hazırlıq başlandı. Dəniz pərisi bu xəbəri eşidər-eşitməz quşlarla müharibədən qorxdu. Anka ilə müharibəni istəmədi və Taytavanın balalarını gətirib özünə verdi. Anka bütün quşları toplayıb onlara dedi. Ömrünüzün sonuna kimi ağılla yaşayın. Sizə məsləhət verənlərə qulaq asın. Üzülmək istəmirsinizsə, təhlükədən qaçın. Yaşamağınızla əlaqəli gərək olan məsləhətləri alın. Quşlar Ankanın söylədiklərini dinləyəndən sonra dağılı bir-bir öz yuvalarına getdilər. Həmənim şirin şəkər balalarım, nağılımız burada sona çatdı. Sağ olun, sağlıqla qalın.